Les hypothèses. Hipotez fərziyyə deməkdir. Yəni fərziyyə edirsən. Bu da şərt formasıdır. Azərbaycan dilində şərt forması, şərt şəkli var. Və si sözü ilə düzəlir. Əgər deməkdir. İngilis dilindəki if kimidir və bunun da üç forması var. İngilis dilində olduğu kimi. Bundan əvvəl isə gəlin baxaq kan və sinin fərqlərinə. Kan nə vaxtdır? Kan olan cümlədə əsasən dəqiqlik olur. Yəni, əgər cümlədə dəqiqlik varsa, onu kanla ifadə edirik. Yəni, futur simple-də işlənir kanda. Məsələn, gəlin cümləyə baxaq. L'année prochaine, quand je reviendrai, j'irai au Ritz. Gələn il mən qayıdanda, mən Ritzə gedəcəm. Mən burada qayıdan zaman kan işlənib. Demain, quand je sortirai, je passerai chez toi. Sabah mən çıxanda, yəni nə vaxt çıxacam, mən sizə dəyəcəm, sizə keçəcəm mənasında. Yəni burada da dəqiqlik var. Ona görə də burada si yox, kan verilir. Amma əgər cümlədə gələcəklə bağlı bir fərziyyədə dəqiqlik yoxdursa, yəni cümlədə bir dəqiqlik yoxdursa, sadəcə şərt şəkli onda istifadə olunur. Bu da si ilə olur və birinci forması si ilə olan cümlələrin, yəni birinci forması si plus présent və futur simple. Yəni si olan tərəfdə présent işlənir indiki zaman, digər cümlədə isə futur simple işlənir, yəni ki, gələcək zaman işlənir. Məsələn, cümlələrə baxaq. L'année prochaine, si je reviens à Paris, j'irai au Ritz. Gələn il, əgər mən Parisə gəlsəm, qayıdıb gəlsəm, mən Ritzə gedərəm. Burada gördüyünüz kimi si olan tərəfdə indiki zamandır. Digər cümlənin ikinci hissəsində isə futur simple-dir. Demain, si je sors tôt, je passerai chez toi. Sabah əgər mən tez çıxsam, mən sizə keçərəm, yəni sizə dəyərəm kimi. Burada da eyni cür strukturdur. İngilis dilində də if-in formalar kimidir, yəni. Daha sonra burada jamais du futur après-si. Burada deməli si olan tərəfdə heç vaxt futur olmur da, yəni futur ikinci tərəfdə olur. Si olan cümlənin si olan hissəsində bu tərəfində yalnız présent olunur. Birinci formada présent olur, ikinci tərəfdə isə futur simple olur. S'il fait beau, si j'ai des vacances, j'irai à la plage. Əgər hava yaxşı olsa və tətilim olsa, tətildə olsam, mən plaja gedəcəm kimi. Daha sonra, burada isə deməli hipotez, yəni şərt şəklində olan si ilə discours indirectdəki si-ni qarışdırmamaq lazım olduğu yazılıb. Bu, məsələn, je ne sais pas si je partirai. Yəni, bilmirəm ki, mən yola düşəcəmmi, gedəcəmmi. Oui ou non. Yəni, burada artıq göründüyü kimi futurla işlənib, amma o demək deyil ki, bu şərt bildirir. Sadəcə discours indirect keçmişdikdə, yəni kimisə nitqini çatdıranda istifadə olunur. İngilis dilində də bu cümlə var. I don't know if I will go kimi gedir də. Il lui demande si oui ou non elle viendra. O ondan soruşur ki, o gələcəkmi? Biz də belə deyirik. Yəni bu artıq şərt deyil. Bu sadəcə discours indirectdə işlənən bir cümlədir. Daha sonra deməli pour exprimer une généralité on utilise si plus présent. Hər hansı bir ümumi bir fikir bildirəndə, yəni generalite olanda bu, ümumi bir şey olanda bu zaman isə si tərəfində présent və ikinci tərəfdə də présent işlənir. Yəni futur işlənməyə də bilir. Si on mange trop, on grossit. Əgər çox yesək, kökəlirik. Yəni ümumi bir cümlədir. Bu Azərbaycan dilində var və buradakı si-ni məsələn kanla da ifadə etmək olar. Əgər yəni çox yeyəndə kökəlirik. Yəni burada heç bir şey itirilmir də cümlədə. Si je dors trop, j'ai mal à la tête. Əgər çox yatsam, başım ağrıyır. Yəni burada da gördüyünüz kimi hər iki tərəfdə présent işlənib. Daha sonra hər hansı bir məsləhət xarakterli bir cümlə olanda da o zaman da si tərəfində présent və ikinci tərəfdə isə imperativ işlənir. Bu da yəni əmr forması işlənir. Məsələn, si tu sors, mets ton manteau. Əgər çıxsan, gödəkçəni geyin, kurtkanı geyin. Si tu as des problèmes, appelle-moi. Əgər problemin olsa, mənə zəng vur.
Burada artıq gördüyünüz kimi imperativ oldu. Yəni əsas forma si, présent və futur simple-dir birinci forma, lakin burada belə balaca nüanslar da var. Gördüyünüz kimi présent imperativdə də işlənə bildi və yaxud da si tərəfində də présent, ikinci tərəfdə də présent işlənə bildi. Tournons la page. Aha, deməli birinci tərəfdə biz si-nin gələcək zamanda olan şərt formasına baxdıq, si ilə olan şərt formasına baxdıq. İndi isə biz baxırıq, indiki zamanda biz hər hansı bir fərziyyə irəli sürmək istəsək, bu zaman şərt cümləsi yəni qurmaq üçün bu formadan istifadə edəcəyik. Si plus un parfait, ikinci tərəfdə isə kondisionel présent. Yəni si tərəfində un parfait olur, ikinci tərəfdə kondisionel présent olur. Digər tərəfdə. Yəni bu nə deməkdir? Məsələn, gəlin cümləyə baxaq. Aujourd'hui, il ne fait pas beau, je ne sors pas. Bugün hava yaxşı deyil, mən çıxmıram çölə. Aujourd'hui, s'il faisait beau, je sortirais. Əgər bugün hava yaxşı olsaydı, mən çıxardım. Yəni indiki zamanda mövcud olmayan bir şeyi fərziyyə etmək üçün biz bu formadan istifadə edirik. Yəni bugün hava yaxşı olsaydı çıxardım. Je ne suis pas français, je parle mal français. Fransız deyiləm, pis danışıram fransızca. Si j'étais français, je parlerais bien français. Əgər fransız olsaydım, fransızca yaxşı danışardım. Yəni bu hal-hazırda olmayan, amma fərziyyə etdiyimiz, indiki zamanda fərziyyə etdiyimiz bir şeydə bu formadan istifadə olunur. Daha sonra burada pour faire une suggestion, on utilise si plus un parfait. Təklif vermək üçün, hər hansı bir kiməsə nəyisə təklif etmək üçün bu forma istifadə olunur. Düzdür, bunun bu si indiki zamanda da aidiyyatı yoxdur. Sadəcə bu danışıqda işlənən bir strukturdur da. Yəni belə, si on allait au cinéma, yəni kinoya gedək, je propose d'aller au cinéma, kinoya getməyi təklif edirəm. Bizə deyirik, yəni kinoya getsək necə olar? Yəni sanki elə bir strukturdur. Si on prenait un café, kofe içək, yəni kofe içsəydik, hangi tərcüməsi belə çıxar, hərf tərcümələsək. Bu da daha çox dediyim kimi danışıqda, familiyarda işlənir daha çox. Bu oldu indiki zamanda biz nə isə mövcud olmamış bir şeyi şərt şəklində deyəndə. Və üçüncü forma isə keçmiş zamanda hipotez sur le passé. Keçmiş zamanda olmamış bir şeydən, bir şeyi fərziyyə edəndə istifadə edirik. Bu zaman isə si tərəfində plus que parfait olur, ikinci tərəfdə, digər tərəfdə kondisionel passé olur. Bayaqkında kondisionel présent idi ikinci, yəni indiki zamanda fərziyyə edəndə. Keçmişdə olanda isə passé olur. Dimanche dernier, il n'a pas fait beau, je ne suis pas sorti. Bu adi bir cümlədir. Yəni keçən bazar hava yaxşı olmadı, mən çıxmadım. İndi biz bunu şərt formasında qoysaq. Dimanche dernier, s'il avait fait beau, je serais sorti. Əgər keçən bazar hava yaxşı olsaydı, mən çıxardım. Yəni çıxmış olardım, sanki belə gedir. Yəni çölə çıxmış olardım. Hier, je suis parti en retard et j'ai raté le train. Dünən mən gec çıxdım, gec yola düşdüm və qatarı qaçırdım. Hier, si je n'étais pas parti en retard, je n'aurais pas raté le train. Dünən əgər mən gec yola çıxmasaydım, mən qatarı qaçırmazdım da, yəni buraxmazdım qatarı. Gördüyünüz kimi keçmiş zamanda olanda artıq plus que parfait, kondisionel passé olur. İkisi də əslində bir-birinə oxşuyurlar formaca, hardasa müəyyən qədər oxşuyurlar, amma fərqli formalardır. Həmin şeyləri də təkrarlaya bilərsiniz, əgər unutmusunuzsa, plus que parfait və kondisionel passé-ni. Voilà, bax belə 3 dənə forması oldu. Et c'est tout, merci beaucoup.